6 yaxacaq çəkərsiz da. Ben de 5 mal verdim. Orucda çıxardır mən. Ne maşa saxladım? Ötürüz deyilsin, patın qabarı yok. Gözünüz aydın olsun. Həmişə evində işində inşallah. Allah'ın kızı. Bilirəm əli, işıq sağ ol. Bilirəm, var olun. Həmişə evində işində. Əli. Əli.
Ne yapıyorsun ya? Gene içer ya. Ya abiye bakıyorum. Gelenlere Allah'tan sağlığı versin. Allah gazilerimize can sağlığı versin. Şehitlerimizi gani gani rahmet eylesin. Şehitlerin valideynlerinin, azizlerinin karşısında baş eğirik. Onların sayesinde biz salamatız, ailemiz, azizlerimiz. Hamısı bir yerde firavan yaşayır, sakit, emin amanlıqda. Şükür olsun Allah'ın böyülüyünə. Allah bize bu günü yaşattı. Allah'a and verir öz böyülüyünə xatir. Bütün əsgərlər sağ salamat evlərinə gəlsinlər. Biz sevinən kimi hamısı sevinsin. Amin. Şehitlərimizin ruhuna... Özünüz aydın. Sağ olun, teşekkür edin. Şehitlərimizin ruhuna... Rabbinə adına bir günü. El-Fatiha. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin.